Kanalımıza müraciət edən Ağdam rayon sakini Məzahir Hacıy bildirir ki, 2-ci Qarabağ müharibəsi zamanı onun evinin bünövərə hissəsinə topmərmisi düşüb. Nəticədə evin iç və çöl hissələrinə ciddi ziyan dəyib. Azərbaycan Respublikası Mina təmizləmə agentliyi tərəfindən baxış keçirildikdən sonra evin dağıdılıb yenidən tikilməli olduğu bildirilib. Vətəndaşın sözlərinə görə o bununla bağlı dəfələrlə idarəti qurumlara müraciət etsə də evi hələ də tikilməyib. Təfərrüatlar video reportajda. Mən Ağdam rayonun 4-ürbü kəsəbəsində yaşayıram. Hacıy Məzahir Zakir oğlu. 44-cü il növbət müharibəsində Ermənilər faşistlər atdı top məmisi gəlverimin altına düşüb. Gedir buradan. Ana amma gəlir. Qazıb əl boyda qələbə çıxardıma göstərirsdi. Deyib qardaş bu ev sökülüb o yerə tikilməli idi. O ona görə mən qol çək bu ev o yerə sökülüb tikilir getdi. Mən də qol çəkdim çıxdı getdi. Bir həftə sonra komissiya gəlir. Mənim yoldaşıma 2 3 nəfər adam komissiya gəldil. Yoldaşıma Nə yazını, vəsait yaz qoç çətirirlər ki, elə bir şey evinizin kombisi var, nə pəyiniz neçə metrdir. Belə şeyləri adı danışıflar, yoldaşıma qoç çətdir. O da bilmir də qaldı. Qoçək çıxıb gedir. Sonra 3 gün ondan bir bir neçə həftə sonra üç dənə kəmisiyə gəlib evə. Gəlir ki, sizin evinizə setka sıva yazır. Mən də setka sıvandan razılaşmamışam. Bunlar da çıxıb gedib. Təzənə getdim icra hakimətinin qəbul qəbuluna. İcra hakiməti məhəlləsi birinci səfər gedəndə dedi ki, qardaş sizin evinizi nə tə lazım o qədər tikilə getdi. Gəldim, gözlədim. Bir həftə sonra yenə kimsə gəldi. İcra hakimətinə getdim. İcra hakimətinə müraciət etdim ki, qardaş sizin evinə setka suvaq yazılıbsdır. Mə də dedi ki, sizin setka suvaq yazılıb, Rusiyadakı evin o qədər də qalacaqdır. İndi mən də məmurlara danışıram. İcra paçımızdan, prezidentimizdən xahiş edirəm ki, Bu evə bir şərəfli komissiya gəlsin, baxsın bir qanunu bura kimsə gəlsin, baxsınlar bu evə qanunu şəklində tis, sözünə etsinlər, maddəyə ziyanıdır, cəriməndə ödəsinlər. Anam ağızlı bir bax bin ödənin altında 2 metrini, 1 metrini dərinib bilmirəm, o, o həmin orada partlayıb bin ödənin altında. Gələn kə, o ikinci səfər gələn komissiya deyir ki, partlamayıb. Partlamış, ona mə tezən gəlsin, qardaş, burada sahə nümayəndəmiz o. Xeyr, get demişəm özümə. Tezən komissiya gə, anamı gəlsin, qossun. Çox olsun bunu qversim o. Mən də o görünürsüz. Bəlkə apartmandan sərəmən uçub havaya. Bax bu qaydadır. Bax top ora çək. Bütün kubiklər hamısı altdan vuruz çıxardı üzü bəri. Bax bu qaydadır. Evimiz bax bu şəkildədir. Baxa bilərsiniz. Bütün binəyəni qırıb, ankevin karkazları qırıb. Bax, qırır, bax, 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 bax bura, bu iki versiyası. Bax burdan baxanda sər görsür. Bax buran da qaldır. Bu üzə çək. Buran da qırıb. Bax bu qayda. Bu vəziyyətə saldı. Evimiz çox pis vəziyyətdədir. Hansı məmruziyyət belə evdə yaşaya bilər? Qabaq qışa gedir. Biz burada nə tə yaşayacağıq? Bak bu vəziyyətdədir. Ağdam İcra Hakimiyyətinə demişəm, sahə nümayəndəmizə burada demişəm. Mən yazılı 3 dəfə tələb məvzumuşam başıya. Çimlə, Bakıda, çimlə. Pre prezident aparatına. O mətn gəlir. Nə nə yaz, orda nə qərar verilir, nə biz bilmirik onu. Mətnə nə yazılır, hara gəlir, bizə demirlər. Bak bu qaydadadır. Bizim evimizə ağda yazıblar. Kim kim yazıb mən bilmirəm. Yazıblar ki Harasa top çükdü. Evimizə güya ki qira top çükdü. Evimiz bu evdə çatlar əmələ gəlibdi. Əsaslı səbəbdən vətəndaş bu evin tikilməsindən narazıdır. Mən dəl olmamışam ki, evimin tikilməsindən narazıyam qədər. Oğlum da hərbi dədir. Özüm də bir evdə olmuşam, zərər görmüşəm, nə qədər mualicə etmişəm. Prezidentimizdən artıq dərəcədə xahiş edirəm. Bizə kömək etsin, bu ev tikilsin bize deyən ziyanda ziyanda ödənilsin. Qeyd edək ki, kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazıram.